ailəm mənə biraz tərəddüd etdilər ki, Uzqar kəndə gedə bilmərsən. Amma müəllimlik istəyi həqiqətən məndə tam əvvəldən olub. Orada uşaqların o isti münasibəti, müəllim kollektivi, həqiqətən o bir il orada çalışdım, o mühit tamam fərqli mühit idi. Və mən gedəndə həqiqətən uşaqların üzündə o təbəssümü gördüm, sevinç hissi, bizə məktəbə yeni kimya müəllimi gəlibdi. Şabran rayonu Günəşli kənd orta məktəbində ilk dəfə müəllim kimi sinifə daxil oldum. Ucqar kəndi idi. Orada uşaqlara nəyisə izah edəndə təbii ki, təbaşirlə idi. Üzərim təmiz toz olurdu. Hətta uşaqlar belə deyirdi ki, müəllimə, siz şəhərdən gəlmişsiniz, üzəriniz toz olur. Deyirdim, eybi yoxdur. Bu mənə mənim üçün bir fəxr hissidir. Qış vaxtlarında odun peçindən istifadə eləyirdik. Üzərimiz o hiss iyi gəlirdi. Bəzən mən məktəbdən evə gələndə biz marşrutla gələsi olurduq və hiss edirdim ki, marşrutda olan insanlar bir qəribə, yəni hiss iyini hiss edirdim ki, yaxşı qəbul etmirlər. Amma mən həmin anda heç təəssüflənmirdim. O anda elə bir qürur hiss edirdim ki, mən Ucqar kənddə ehtiyacı olan bir yerdə idim. Mənim ən böyük arzum öz torpağımda, atamın, anamın doğulduğu dədə-baba yurdumda məktəbdə öz fənnimi tədris etməkdir. Bizə artıq zəng gəlir ki, siz öz doğma torpağınıza qayıtmaq istəyirsiniz. Biz təbii ki, ailə olaraq dedik ki, bəli, qayıtmaq istəyirik təbii ki. Və mən məktəbə gəldim və məktəbdə dedim ki, mən çox təəssüf ki, fəaliyyətimi dayandırıram. Müəllim kollektivi çox üzüldü. Uşaqlar hədsiz o uşaqların üzündəki həqiqətən o ağlamaq. Onların üzərindəki o qəm hissi ki, yəni neçə illərdir orada kimya fənnini belə deyirdilər ki, bizə sizin kimi tədris etmirlər. Hətta mənə oradan çox maraqlı hədiyyələr verdilər. Məktublar yazdılar. Hətta evdə də var o məktubları saxlayıram. Bir müəllimi nə qürurlandıra bilər, nə sevindirə bilər? Şagirdlərindən aldığı, verdiyi o sevgini, qarşılığını görmək. Və məni beləcə çox xoş təəssüratla yola saldılar. Hətta mənə qısa video çəkmişdilər vidalaşmamla əlaqədar. Və mənə həmin gün atdılar. Mən o qədər kövrəldim və ağladım. Biz yolda gələndə orada bir plakat var, azad olunmuş torpaqlara xoş gəlmişsiniz. Həqiqətən o plakatın yanından keçəndə, o qarışında düşünəndə ki, hər bir qarışında bizim şəhid qanımız var. Minlərlə oğullarımızın qanı, canı bahasına bu torpaqlarımız qayıdıb, həqiqətən insan bir qəribə hisslər keçirir. Bura gəlişimiz qar idi, yanvarın 24-ü idi, indi kimyadında çox belə dizdən qar yağmışdı. Amma o qarda, o çətinlikdə necə yol gəldiksə, heç tamam mən elə düşündüm ki, çox ani biz gəldik, bura çatdıq və artıq qış vaxtı idi, heç kim yox idi çöldə. Amma baxdım və düşündüm ki, həqiqətən torpaq insanı çəkir. Mən belə təsəvvür etmirdim biz önümüzü. Elə bir nağıllar aləminə düşdüm, həqiqətən. Ətrafıma baxdım, binalar çox qəşəng, mühiti çox qəşəng. Həqiqətən burada günəşin çıxışı da tamam fərqlidir. Həqiqətən günəşin doğuşu, çıxışı bizə evin açarlarını verdilər və sənədlər verdilər. Açarın üzərində mənzilimiz və üzərində Füzuli yazısı var idi və biz o açarı aldıq və düşündüm ki, anam gəlin, valideynlərimin evlərini, açarını belə götürmədən qoyduqları mənzil artıq bizə yenisi ilə əvəz olunmuşdu dövlət tərəfindən. Buradan da dövlətimizə təşəkkürümü bildirirəm ki, bizə həqiqətən o şəraiti yaratdı. Uzun illərdən sonra həqiqətən doğma torpağımızda bizi evlə, mənzillə təmin etdi. Mənzilimizə girdik, hər bir şey mükəmməl idi həqiqətən. Füzuli şəhərinə ayağımızı qoyulan andan sanki hər bir şey planlı şəkildə qurulmuşdu ki, biz rahat yaşayaq. Anadan olandan mən tam məcburi köçkün kimi yaşamışam. İlk dəfədir ki, bu gözəl hisslər həmin anda gəldi mənə ki, artıq mən öz torpağımdayam.
Mələkdə çıxdım, sinif otağına artıq jurnalla qayıtdım. Həqiqətən, bu böyük bir sevinc idi, qürur idi. Ümumiyyətlə, müəllimlik peşəsi qürurludur, amma azad olunmuş torpaqlara bir müəllim kimi qayıtmaq tamam başqa bir hiss idi, sevinc idi. Və buranın sakini kimi qayıtdım, halbuki mən uşaqlıq illərim burada keçməyib, çox təəssüf ki, ailə üzvlərinin hər birinin bura ilə xatirəsi var. Çox təəssüf ki, mənim heç bir xatirəm yoxdur. Ailədə hətta öz xatirələrini danışanda mən həmişə düşünürdüm ki, mənim niyə bura ilə bağlı xatirəm yoxdur. Çox sevinirəm ki, burdan sonra daha çoxlu mənim bura məktəbdə, burada Füzulimizdə mənim çoxlu xatirələrim olacaq inşallah. Bizim məşğulluqla bağlı maraqlandılar və mənim kimya müəllimi kimi vakansiya çıxdı və mən Mirzə Uluqbəy adına bir nömrəli tam orta məktəbdə kimya müəlliməsi kimi çalışdım. Hansı ki, bu məktəb bizə Özbəkistan Respublikasının Qarabağımızda ən gözəl hədiyəsidir ki, hansı ki, mən burada müəllimə kimi çalışıram. Gəldim məktəbə, çox qürurlu, çox fərqli hisslərdir, onu mən dilimlə ifadə edə bilməyəcəm. Çox sevincli idim, azad olunmuş torpaqlarımızda ilk müəllimlərdən idim, ilklərdən idim ki, mən gəldim və nəhayət məktəbə içərisinə girdim. Kollektiv mənə o qədər gözəl qarşıladı ki, başda rəhbərliyimiz olmaqla hər birinə təşəkkürümü bildirirəm ki, onlar məni qarşıladılar çox isti münasibətlə. Məktəbin içərisinə girdim, həqiqətən o qədər mükəmməl şəkildə idi ki. Məktəbdə 40 sinif otağı var, böyük akt zalımız var. Şərait çox mükəmməldir. Bir müəllimin əldə etdiyi nailiyyətləri, yəni burada hər birini mükəmməl şəkildə icra eləyə bilər bu məktəbdə. Rəhbərimiz mənə 10-cu sinifə həvalə etdi, 10-cu sinifin sinif rəhbərliyini və sinifə daxil oldum. Uşaqların isti münasibəti və hansı ki, o uşaqlar heç bir zaman Füzulini görməmişdilər. Nə valideyn, eləsinin valideyni var ki, heç valideyni də Füzulini görməmişdi. Təəssüratlarını danışdılar, uşaqlar, məktəb. Çox mükəmməl idi təəssüratlarım, çox qürurlu idi. Müəllimlik peşəsi həqiqətən qürurlu, şərəflidir, amma azad olunmuş torpaqlarda bir müəllim kimi çalışmaq iki qat qürurdur həqiqətən. Müasir və gənc müəllim olaraq bizim böyük bir qarşımızda məqsədlərimiz var. Hansı ki, bu məktəb bizə həqiqətən o şəraiti yaradır. Başda həcər müəllimə olmaqla kollektiv olaraq yeniliklərə açılıq, daim yeniliklər axtarışındayıq. Biz böyük şəxsiyyətlər də yetişdirəcəyik məktəbdə, layihələrə də imza atacağıq. Bu ildə inşallah məktəbin ilk məzunları olur. Çox həyəcanlıyıq kollektiv olaraq. İnşallah ki, o məzunların da nəticələri yüksək olar. Gələn ildə öz sinifim 10-cu sinif məzun olacaq. Gələn il biz məzun olacağıq öz sinifimlə bərabər. Və düşünürəm ki, biz də yüksək nəticələrlə öz tövbəmizi verəcəyik. Qarşımda böyük bir məqsədlərim var. Allah Taala imkan yaradacaq və mən o məqsədlərə doğru gedirəm. Hansı ki, o yolda müəllim olaraq dayanmadan gecəmi gündüzə qatmalı olsam da o məqsədə çatacağım inşallah. Mən hər zaman valideynlərimin dəstəyini üzərimdə hiss etmişəm. Burada da elə yaxşı ki, valideynlərim yaxındır mənə. Anam hər çətin işimdə yaxındadır deyə özünü yetirir bizə və mənə yaxından köməklik göstərir. Mən çox sevinirəm ki, mənim övladım artıq azad Demokratik Respublikanın vətəndaşıdır və burada bu məktəbdə təhsilini alır, hansı ki, anası da onun yanındadır, arxadır, dayaqdır. Burada mən düşünürəm ki, uşaqlar üçün ən xüsusda 7 yaşlı çatmış 10-cu siniflər, 11-ci sinif, 9-cu sinifdə həqiqətən onların bir həyatına rəng qatmaq mənim bir müəllim kimi qarşıma qoyduğum məqsəddir ki, onlarla intellektual oyun olsun və yaxud dərsdən sonra harasa biz gedirik gəzinti, şəhər turu edirəm və onlar üçün maraqlı Füzulimizi həqiqətən olduğu kimi tanıtmaq bizim məqsədimizdir. Və biz müəllimlərin ilk öncə məqsədi odur ki, milli mənəvi dəyərlərə malik şəxsiyyət yetişdirmək. O, bir reallığa uyğun deyil ki, bütün sinif uşaqları tam 100%-lik akademik biliklərə tam malik olsun. Amma bir müəllim kimi mənim qarşıma qoyduğum məqsəd odur ki,
gələcək üçün milli mənəvi dəyərlərə malik uşaq şagird yetişdirməkdir. Valideynlərlə valideyncəsi keçirdim, onların münasibəti çox yaxşı oldu. Həqiqətən, indi düşünürəm ki, onlar mənə etimad edir və mənə çox sevindirici haldır ki, bir valideynin etimadını, inamını qazanmaq müəllim üçün həqiqətən sevindirici haldır uşaqlarla birlikdə. Allahdan şəhidlərimizə, rəhmət, qazilərimizə can sağlığı arzulayıram. Həqiqətən, onların qanı, canı bahasına bizim bu rahat şəraitimiz yaranıb. Azad, abad, azad olmuş torpaqlarda rahat yaşayırıq.